İşgüzar və kübar ünsiyyət üzrə tanınmış mütəxəssis Tatiana Polyakova Heydər Əliyev mərkəzində etiket və peşəkar ünsiyyət mövzusunda mühazirə oxuyub. İnsan haqda təəssürat yaradan əsas məqamlardan söz açan Tatiana Polyakova səs tembri, geyim tərzi, baxış, intonasiya, nit qabiliyyəti, xahiş və minnətdarlıq ifadələri, hədiyyələr və digər maraqlı nüanslardan bəhs edib. Eleqantlığın əsas əlamətlərindən, davranış qaydalarından ətraflı məlumat verir və bir çox ölkələrdə geniş auditoriya toplayan Rusiyalı mühazirəçi Avropada, Amerikada mövcud olan etik normalardan və Asiya ölkələrinə xas ənənələrdən danışıb, davranış və nəzakət qaydalarında genetik ənənələrin öz xeyrinə necə istifadə etməyin sirlərini açıqlayıb. Mühazirə böyük maraqla qarşılanıb, xatırladaq ki, Tatiana Polyakova dünyada etiket üzrə tanınmış mütəxəssis və Monako knyazlığında etiket öyrətmək üzrə lisenziyanın yeganə sahibidir. O, mədəniyyətlər arası kommunikasiya üzrə kurslarında müəllifidir. Bakıya ilk səfərimdir. Sizin qonaqpərvərliyiniz, diqqətçil və istiqanlı olmağınız məndə unudulmaz təəssürat yaradıb. Bizim örnək götürmək istədiyimiz Avropa etiketi 18-ci əsrdə formalaşıb. Çin etiketi isə eramızdan əvvəl 2000 əvvələ söykənir. Ona görə biz heç vaxt müqayisə aparmırıq və hər bir xalqın etiketinə hörmətlə yanaşırıq. Məni Heydər Əliyev mərkəzi kimi möhtəşəm binada mühazirə oxumağa dəvət etdiklərinə görə təşkilatçılara təşəkkürümü bildirirəm.